Salam, xoş gördük hörmətli izləyicilər. Saray qəsəbəsində 6 sotun içərisində 4 otaqlı ev satışa çıxarıldı 148 minə. Bu bax bu ev. Üstü çelepiçalıdır, dəmir raşotkası, qoşadaş kubikli, mansard tipli evdir. İçindən mansara da yolu var. Torpağı da 6 sotdur. Paket kupçalı evdir. Alan kimi birbaşa düşəcəksiniz qeydiyyata. Evində bax, buradan ara məsafələri, evin dörd bir tərəfinə fırlanmaq olur. Sonra bir dənə evin o böyründəki yeri də göstərək. Zəhmət olmasa gəlin. Bax, nə var indi hamısını sizə göstərəcəm. 4 otaqlı evdə 148 minədir. Bax, burada ara məsafəsi var. Həyətdə mərkəzi kanalizasiyanın trapı var. Qapını göstərək girəcək. Bax, jalüzlü kaletkası da var. Burada da belə bir tikili var. İndi kirayə vardı orada. Düzdür? Orada hal-hazırda kirayə var. Siz də istəsiniz kirayəni də saxlaya bilərsiniz. Yəni bura ümumi hamısı bir yerdə satılır 148 minə. 6 sotun içərisindədir. Orada da toyuğu saxlamaq üçün yerləri var. Ağac əkmək üçün, gül əkmək üçün burada yeri var. İt saxlamaq üçün orada yerləri var. Bağ da burada xüsusi bax belə çəpərlə ayrılıb, taxta ilə ayrılıb görürsüz. Bax belə bir evdir. 148 minədir, qiymətli endirim olunacaq. 6 sotun içində 4 otaqlı evdir. Hazır yaşayış evidir. Saray qəsəbəsindədir. Sarayda oba var. Obadan girirsinizsə asfalt yolundan. Sonra gəlirsiniz qabağınıza ikinci oba çıxır. Onu da biraz keçirsiniz qabağa oradadır. Yola yaxın yerdədir. Çox səliqə səhmanlı evdir. Elə adi bunun koridorunun girəcəyindən görsənir. Bax koridor görürsünüz nə genişliyindədir. Zəhmət olmasa yaxınlaşın bura. Bax koridora girəndən sonra otaqlardan başqa burada pilləkəndən mansara yol qalxır. Sanitar qovşağına baxın. Gör nə qəşəng sanitar qovşağı. İçəridən zəhmət olmasa çəkin bax buradan. Duş kabinası var, moydadırı, unitazı, hər şey hazır vəziyyətdədir. Sonra yaxınlaşaq qonaq otağına. Bax burada qonaq otağıdır. Oradan çəkin. Bax burada qonaq otağıdır. Görürsüz? Bax böyük bir zalı var. Seksiya radiatorları, kombisi, stol, divan, kondisioner, hər şey var. Yaşayışa tam hazır olan evdir. 6 sotun içərisində 148 minə 4 otaqlı ev. Saray qəsəbəsində. Bu da mətbəxidir. Bax görsün nə qəşəng mətbəxi var. Bir dənə oradan da çəkin mətbəx mebeli düşsün. Sizə zəhmət olmasa oradan çəkin. Bax mebelin üstünə də tökmə mərmərdəndir. Moykanın içi də mərmərdir. Təptəzə mebeldir. Sonra pəncərəsi öz həyətinə baxır, dəmir raşotkalarına qədər qurulub hazır evdir. 4 otaqlı ev Saray qəsəbəsində. İkinci obanı da biraz keçirsiniz qabağa oradadır. 148 mindir. Qiymətindən narahat olmayın, endirim olunacaq. Evə gəlin baxın. Kvadrata baxın evin. Yataq otağına görürsüz, baxın, bax böyüklüyünü görürsüz. Çox böyük otaqlardır hamısı. Sonra növbəti otaqlara baxaq. Burada bir yataq otağıdır. Uşaq yataq otağıdır bu. Bir otaq da buradadır. Bu da böyükdür, görürsüz. Neçə kvadrat idi kupçada? 116 kvadrat. Ancaq içərisi. Bu da bir yataq otağı. 4 otaqlı evdir. Deməli, evin də kupçası var, torpağın da kupçası var. Zəhmət olmasa yaxınlaşın bura. Bax, bu da evin kupçasıdır. Bu da evin kupçası. Birbaşa düşəcəksiniz qeydiyyata. Saray qəsəbəsindədir, 148 minədir, 6 sotun içərisində 4 otaqlı evdir. Qiymətindən gəlib burada oturanda ev sahibi özü sizdən endirim eləyəcək. Yaxşı endirim eləyəcək ki, gücünüz çatsın. Sağ olun.